Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Azərbaycan futbolunun bu həftəsi sürprizlərlə dolu keçdi. Sumqayıt və Azal ilk qələbələrini qazandılar, özü də iddialı rəqiblər üzərində. Bu və digər maçlardan danışacağıq. Təbii ki, qonaqlarımla birgə qonaqlarımı sizlərə təqdim edim. Beynəlxalq dərəcəli hakim Tahir Süleymanov yenə bizimlə birgədir. Xoş gəlmişsiniz Tahir bəy, salamlayıram sizi. Sumqayıt futbol klubunun baş meneceri Ceyhun Sultanov. Ceyhun, xoş gəlmişsin. Xoş gəlmişsin. Və Xəzər TV-nin əməkdaşı, şərhçimiz, bugün 35 yaşını qeyd edən Ceyhun Rzayev. Ceyhun, sənə də bir daha salamlayıram, həm də təbrik edirəm. Çox sağ olun, minnətdar. Qeyd etdiyimiz kimi, tur sürprizlərlə dolu keçdi. Gözlənilməz nəticələr var idi. Ən azı 3 oyuna bunu aid edə bilərik və başlayırıq. Daha doğrusu, ilk olaraq başlayırıq sürpriz olmayan bir nəticədən. Kəpəz doğma meydanda Xəzər Lənkəranı qəbul edirdi və doğma yerli azarkeşlər qarşısında qələbə qazanmağı bacardı. Neçə saniyədən sonra oyunun start fitə veriləcək. Görüşü start götürəcək. Köməkçilərinin işarəni alır Ömər Paşayev və bu dur maçın startı səsləndi. Kəpəz Xəzər Lənkəran qarşılaşması start götürdü. Qapı qarşısında ötürmə və təhlükəli bir zərbə idi, amma top qapının yanından keçdi. Məsə vəziyyəti xeyli dəyişə bilər və indi Kəpəzin növbəti hücumu qapıya zərbə indirilir və Orxan Sadıqlı barmaqlarının ucu ilə topa toxunmaqla növbəti bir kül zərbəsinə səbəb olur. Amma bəli, Tonqara, bəli, Tonqaradır. Topa nəzarət özəlində saxlamağa çalışırdı. İki futbolçunun ortasından çıxa bilmədi və indi sürətli əks hücum reallaşa bilər. Çox təhlükəli ola bilər. Baxaq görək bu hücum nə ilə nəticələnəcək. Dario hazırda topladı, o bir nəfər də Allahdır və topu qapıya göndərdi. Qol keçir. 36-cı dəqiqə hesab açılır. 1-0 Kəpəz hesabda öndədir. Bəli, təkrarı indi izləyə. Yəni məhz bu cür vəziyyətlərdə Xəzər Lənkəran yəni gol buraxdı. Baxın, müdafiəçisi sıx müdafiə olunan epizodlarda Xəzər Lənkəranın müdafiəsi yarmaq çox çətin idi Kəpəz üçün, amma əks hücum heç kim öz mövqeyinə qayıda bilmədi. Keçdi top. Bu isə Tonqaraya qarşı edilən kobudluq, aslında burada kobudluq da yox idi. Ölür Paşayevdə düzgün qərar vermişdi məncə. Bəli. Bundan sonra Dario Kəpəzin əks hücumunda irəli atıldı və özü fərqlənməyi bacardı. Ki az qala hesab bərabərləşəcək demək olar ki. Hesab dəyişəcəkdi. Daha bir təhlükəli zərbə və top qapı tirinə dəydi. Təkrar zərbə və qapıcı topu tutur. İnanılmaz, bəli. Tonqaranın ötürməsi. Və indi top qapı xəttini keçib keçməmişdi. Yəni bu müzakirə olunan məsələ budur. Topu qədərindən artıq özündə saxlayır. Təhlükəli vəziyyət qonaqların qapısı qarşı. Qapıya zərbə və Orxan Sadıqlı yerindədir. Julian Eba. Ömər Paşayev oyunu final fitini səsləndirdi. Bəli. Kəpəz doğma meydanda Xəzər Lənkəranı məğlub etməyi bacardı. Mən Ceyhun Rzayevlə başlamaq istəyirəm. Həmişə xüsusən bu mövsümdən etibarən Azal haqqında danışanda vurğuluyurdun ki, Azalın əmək haqqı problemi var, Azalın şərait problemi var, kiçik əmək haqqılar. Kəpəz haqqda biz hər şeyin qaydasında olduğunu düşünürdük. Yəni, sanki istər müqavilələr olsun, istər əmək haqqılar olsun, amma Şahin Dineyevin açıqlamasından sonra görünür ki, yəni əgər indiyənə kimi olan durumu nəzərə alsaq, heç də Azaldan geri qalmamışlar. Sadəcə dözülmüşlər. Bu vəziyyət həqiqətən mənim üçün yəni şok bir açıqlama oldu. Yəni bu vəziyyətdə belə komanda bu yerə qədər gəlib çıxırsa, həqiqətən alqışlamaq lazımdır orada oynayan uşaqlar. Mən bildiyim qədərlə Kəpəzdə yəni futbolçuların maaş problemi yoxdur. Yəni Şahin Dineyev orada şəraitsizliyi ön plana çıxartdı ki, adam haqlıdır. Şimdi komanda Gəncəni təmsil edir, amma Gəncəyə oyuna bir gün əvvəl gəlir. Yəni vaxtdan məsəl üçün Ceyhun Sultanov Xəzər Lənkəranda oynayanda Lənkəran eləyirdi. Bakıda məşğullaşmışlar, oyuna bir gün, iki gün qabaq getmişlər. Bu da nəyə görə? Çünki şərait yoxdur. Stadionda oynamaya, komanda məşq eləməyə, həftədə, iki həftədən bir oyun keçirdilər. Stadion ot vəziyyəti acınacaqlıdır. Şimdi azarkeş baxırsan, stadionda oturacaqlar quraşdırılmayıb. İlk növbədə mütləq, yəni müşahidə şurasının üzvləri, başda da Mikail müəllim, Mikail Nərmanoğlu olmaqla Elmir Vəliyevə müşahidə şurasının sədrinə inandırmadılar ki, stadiona qazonu düzəltmək lazımdır. Qazonu düzəltsələr, sizi inandırım ki, protokolda məsəl üçün bu oynada 12.000, 13.000 adam gəlib, protokolda yenə 18.000 yazıblar. Niyə bunu artırırsınız ki? Qazon yaxşı olsa, göstərilən futbolun keyfiyyəti də yaxşı olacaq. Mənim həmin günü Kəpəzli və Lənkanlı futbolçulara yazığım gəldi. Bilmirdilər, topu rama eləyə bilmirlər. Fikir verdiniz mi, neçə epizodda futbolçular topu saxlamaq istəyir, top çıxıb gedir, ayaqlarından çıxır. Nəyə görə qazonun vəziyyəti pis vəziyyətdə idi? Gəncə kimi şəhərə, Gəncə kimi futbolla nəfəs alan bir şəhərə bu cür stadion yaraşmır. Mütləq şərait orada düzəldilməlidir və komanda da onda daha yaxşı məşq eləyəcək və daha yaxşı nəticələr göstərəcək. Həqiqətən Gəncədə
yəni azarkeşlərin bu böyük axını zövq verir. Yəni o istərsəm ürəkdən gəlirlər, dəstəkləyirlər, bunu alqışlayırıq. Amma yenə də bu onu göstərir ki, bəlkə də yəni haqsızam, yəni müdaxilə eləyə bilərsiniz. Niyə tələm-tələsi bir komanda yaradılıb, tələm-tələsi bir çempionata buraxılmalıdır və yaxud bu hər şeyi heç olmasa bir 80%, 70% hazırlayıb bu şəraiti, yəni oynamaq olmazdı mı? Qaça-qaçla, yəni istər qazonun vəziyyəti əvvəl əlaydı, hava dəyişdikcə hiss olunur ki, get-gedə sıradan çıxılır və yaradılan şərait istər meydança, istərsə də Şahin Diniyevin dediyi məskunlaşma problemi onu göstərir ki, yəni bu şəraitdə uzun müddət davam eləmək olmaz. Yəni gec-tez bizim o bir neçə müddət əvvəl Premier Liqaya gəlib yenidən qayıdan Kəpəzin vəziyyətinə düşmək şansı var. Buyur Sultanov. Mən deyim, həmin qazonun ömrünə bir ay qalıb. Bir aydan sonra otları alacaq və orada otun çıxmağı mən oynamışam orada və bərbad vəziyyətə düşəcək. Sadəcə bir aydan sonra Kəpəz ev oyunlarını harada oynayacağı mənim maraqlıdır və ən azından Kəpəz əgər Gəncənin komandasıdırsa, Yevlaqda qalıb Gəncəyə gəlməyə əlbəttə ki, futbolçular üçün biraz əziyyətdir. Olardı ki, Gəncədə oteldə tutsunlar futbolçular üçün, bazanı orada yaratsınlar və məşqlərini də orada eləsinlər, oyunlarını da orada oynayırlar. Sadəcə bir dənə hələli ikinci meydança lazım idi ki, məşq üçün bunu oyun üçün saxlamaq. Amma bugün də deyirəm ki, bir aydan sonra Gəncənin harada oynayacağı mənə də maraqlıdır ki, ora gedib oynayan komanda harada oynayacaq. Bu, Tarif bəy, yəni Sultanovun dediklərinə bu nəticəyə gəlmək olar. Bir komanda, istənilən komanda. İlk qazanacağı şey azarkeşlərdir. Yəni, ilk qazanacağı qüvvə azarkeşlərdir. Əgər bu komanda sabah başqa bir məkana sökənsə, bizim gördüyümüz o minlərlə azarkeş olmayacaq. Avtomatik bir hissəni itirdin, əsas qüvvələrdən birini itirdin. Digər tərəfdən həmin məskunlaşma, digər tərəfdən öyrəşmə, meydançaya və bu problemlər bugün uğurlu çıxış eləyən və hər kəsin xoşuna gələn, milli üzvlərinin, gənclərin oynadığı bir komanda artıq düşəcək yenidən outsiderlər sırasında. Deməli, Kəpəzin məsələsinə keçməmişdən öncə Sənan bəy, biz də öz adımızdan Ceyhun bəy 35 yaş, elə bir yaşdır ki, cavanlığın müdrikliyi dönəminə qədəm qoyur və bundan sonraki həyatında uğurlar. Təbii ki. Gəncə futbolu fərqli bir məsələdir. Ümumiyyətlə, Gəncə stadionunda qazon deyil, eldiliyilə deyək, orada çayırdı, çayır otudu və çayır otunun da payız dönəmində, indiki dönəmdə bir yaşıllaşma dövrü olur və Ceyhun bəy də dediyi kimi ondan sonra təbiidir ki, müddət keçəndən sonra bu qazondan heç nə qalmır. Amma Kəpəzdən danışılanda, Gəncə futbolundan danışılanda Nefti ilə yanaşı Gəncə futbolu keçmiş seçiləcə dönəmində böyük futbol güclər dəstəsini görmüş, Dinamo Kiyevləri, Spartakları görmüş bir azarkeşlərdir və mən inanmıram ki, Gəncədə azarkeş problemi nə vaxtsa olsun. Bəli, Gəncə kimi şəhəri təmsil edən komandanın bazası, stadionu, hər bir şeyi ideal bir vəziyyətdə olmalıdır. Amma buna da bir qədər təbii yanaşmaq lazımdır. Ümumiyyətlə, Kəpəzin bu il çempionatda oynaması sol altında idi və heç bir hazırlıqsız Şahin Diniyevi gətirdilər və yerli potensialla bir yerdə bir-iki legioner dəvət edib çempionata başladılar və özlərini də göstərdilər. Çünki Gəncə futbolunda belə deyim, pis oynamaq mümkün deyil, Gəncədə pis oynamaq mümkün deyil. Bu şəraitsizlik olsa da belə komandanın turnir cədvəlindəki mövqeyi bəllidir. Artıq belə deyim, Avroliqa zonasına da iddia edirlər. Təbiidir, Ceyhun bəy çox gözəl vurğuladı, Gəncədə dövlətimiz inkişaf edir, şəraitimiz günü-gündən çoxalır, Gəncədə hal-hazırda çox yüksək səviyyədə otellər var, dünya standartlarına cavab verən otellər var. Ən azından stadion bərpa olunana qədər bir baza şəklində, necə ki, Xəzərlənkiran Bakıda qalıb, digər ümumiyyətlə, klublar bu sistemdən istifadə ediblər. Qarabağ uzun müddət bilirsiniz ki, qaçqın dönəmini yaşayır və Bakıda məskunlaşıb. Yəni, Gəncədə bu şəraiti etmək mümkündür və təbiidir ki, Ceyhun Rzayev də bildirdiyi kimi müşahidə şurası bu məsələni ələ götürməlidir və Kəpəzin liderlər mövqeyinə və kökü ilə
belə deyim, gəncə futbolu ilə buna layiqdilər. Gəlib çatması için artık məşqçilər korpusu, komanda bunu göstərdi və müşahidə şurası daha önemli addımlar atmalıdır. Yəni bir yumruq olmalıdırlar, çıxış yolunu yəni tapmalıdırlar. Xüsusən də bunda başlayır yəni klubun prezidentindən və ya eləcə də bu yəni rəhbərlikdən ki, əgər baş məşqçi bunu vurğuluyorsa, artık baş məşqçiyə düşmən tərəfinə keçmək yox, əksinə çıxış olunu dediklerinden nəticə çıxır. Sən bilirsən necədir? Bax, oyun canlı yayımları düzdür. Bütün Azərbaycan görür də. Yəni bütün Azərbaycanın gözü stadiondadır. Bu iki növbədə Gəncənin adı da bu stadion. Stadiona baxırsan, oturacaqların stadion bir bölümü qəzalı vəziyyətdədir. Bir neçə min cəmi plastik oturacaq quraşdırılıb. Esteri vaxtından qalma o beton döşəmələrdir. Yəni bu Elmar Vəliyev yəni böyük bir quruculuq işləri ilə ad çıxaran bir icra hakimdir. Yevlaxı getdi, Yevlaxı düzəltdi. Gəncəyə gəldi, Gəncəni çox abadlaşdırdı. Amma stadionu da abadlaşdırmaq lazımdır. Bütün ölkə Gəncənin hansısa bir küçəsini ancaq Gəncəlilər görür. Amma bu stadionu bütün Azərbaycan görür. Bütün dünya görür. Mən ki Azərbaycan. Mən oynayan müddətdə bilirəm ki 3 il bundan qabaq idi ki ora büdcə ayrılmışdı ki meydança təzədən təmir olunacaq. Amma hələ 3 ildə keçib üstündən 4 ildə keçib. Plan var idi və o planı icra eləmədilər. Amma Cəyim bəy, mən inanıram ki, yaxın bir zamanda bu problemlər də öz həllini tapacaq. Ən önəmli Kəpəz öz iddiasını qoydu ortalığa və Gəncə də futbol şəhəridir və qeyd etdiyiniz kimi icra hakimiyyəti də bu məsələləri diqqətdə saxlayacaq. Əlməlim, bir aydan sonra olan çempionat, bir aydan sonra qazon pis vəziyyətdə olacaq. Komanda harda oynayacaq, o maraqlı. Mən nə demək istəyirəm? Hətta bu açıqlamadan sonra, yəni Şahin Diniyev alqışlayırıq ki, yəni öz sözü üzə deyən insandır, yəni fikrini bildirdi. Bundan sonra ona əksinə dəstək olmaq lazımdır, dediklərini sıradan düzəltmək lazımdır. Ona əks tərəfə keçib ondan prinsip aparmağa ehtiyac yoxdur. Yəni bunun inkişafına kömək eləmək lazımdır ki, bugün çox yaxşı yerdədir Kəpəz. Həqiqətən gözlənilməyən bir yerdədir və uğurlarının davamı gəlsin. Bu oyunda iki epizodumuz var, önəmli epizodlar idi. Zəhmət olmasa həmin epizodları bizə təqdim edin. Başlayaq ilk epizodumuzdan, nələr yaşanırdı həmin anda, xüsusən burada gol epizodu zamanı və hal-hazırda həmin epizod təqdim olunur. Tunkara topla oynadığı zaman topu itirir, əks hücum və Dario Junior təcrübəsi, texnikası hesabına Xəzərlənkəranın müdafiəçisini keçir. Ardından gol vurulur. Burada etiraz olunan düzdür. Yəni istər Xəzərlənkəran tərəfi etiraz etmirlər. Burada saxlaya bilərlərmi? Bir qədər geri çevirib saxlaya bilsələr bu epizodu. Təbiidir ki, səhv eləmirəmsə Bəxtiyar Sultanovdur. Bu epizodda hakim oyunu saxlaya bilərdi və bundan bəsit epizodlar saxlanılıb və bunun da davamı olaraq Dario fərdi ustalığı sayəsində topu Xəzərlənkəranın qapısından keçirtdi. Amma obyektivlik naminə demək lazımdır ki, cərimə əgər bir qədər də epizodu buraxsalar, bir qədər də buraxsalar burada. Təbiidir ki, hakim bu epizodda oyunu saxlamalı idi və bir mənalı, yəni Bəxtiyar Sultanov, səhv etmirəmsə, rəqibə qarşı birbaşa təmas edir və bir daha vurğulayıram, bu oyuna canlı biz baxmışıq və bundan da yüngül epizodlara hakim reaksiya verib. Amma top rəqibin cərimə meydançası önündə olandan sonra bir 80 metrdən keçəndən sonra Dario top vurub. Yəni bu da bir belə deyim obyektiv naminə bunu da vurğulamaq istəyirəm. Bəhanə olmamalıdır ki, o epizod saxlanılsaydı, bəli, o gol olmaya bilərdi, amma o epizoddan başlayan belə deyim 80 metrlik məsafə var və Xəzərlənkəranın müdafiəçiləri və orta xəttə onun qarşısında. Amma oyunun nəticəsinə buyur. Oyunun nəticəsinə təsir edən bir epizoddur. Ceyhun Sultanov, var mı kobudluq? Məncə var. Mənə görə yoxdur. Yəni mənim fikrimcə bu cür müdaxiləyə görə, yəni mən sizinlə razılaşmıram, Ceyhun Ruzayevin də fikrini öyrənmək istəyirəm. Mənə də görə sırf yəni təmas var, amma yəni sırf oyun epizodu idi. Hakim yəni düzgün qərar verdi. İkincisi də ki, mən burada desəm ki, oyunu saxlanılmalı idi. Kəpəzin qələbəsinə hardasa bir balaca olsun kölgə salmış olaram. Amma bunu eləmək istəməm, çünki Kəpəz 70-75 dəqiqə üstün oynadı o bərbat stadionda və qələbə də tam haqqı idi yəni qələbə. Kəpəz ümumiyyətlə bu oyunu çox üstün oynadı və elə Xəzərlənkərandan belə deyim, rəqibdən danışaq. Səpirəm Rəmsə komandanın kapitanı zədəli halda meydanda oldu və millidə də
oynayıp yorulup ve bunu da artık Məşqçilər Korpusu nizamlamalıdır ki Allah eləməsin Rahid Əmir Quliyev yorğunluq fonunda uzun müddətli zədalı uzun müddətli sıradan çıxa bilər və Allah korusun. Amma təbii ki, episodla bağlı mən də sizinlə razıyam. Sumqayıt Qarabağ oyununa toxunacağıq. Söhbət ondan gedir ki, hakimlər müxtəlif oyunları fərqli idarə edirlər. Bir oyunda bu tipli epizodlar Cemil bəy buraxılır. Digər epizodda buraxılmır. Ona görə problemlər üzə çıxır, amma Kəpəzin qələbəsinə kölgə salmaq olmaz. Sonuncu dəqiqələrdə olan yaşanan bir epizod var. Zəhmət olmasa onu da bizə təqdim edin. Bununla da bağlı fikirlər müxtəlifdir. Hakim Elnur Cəfərov topu ələ keçirir, cərimə meydançasına daxil olur, amma onu ötürmə vermək, hücumu davam etdirmək istədiyi bir məqamda baş hakim cərimə az öncə baş verən kobudluğu qeydə alır. Bir növü hücumun davam etməsinə, yəni cərimə meydançasında olan hücumçunun topla davranmasına, komanda yoldaşlarını ötürməsinə və yaxud hər hansı bir təhlükəli vəziyyət yaratmasına imkan vermir. Başlayaq. İlk öncə üzr istəyirik, Tahir bəy, siz birdən təcrübəlisiniz. Digər qonaqlarımızın fikrini öyrənək. Sonra sizə necə düşünürsünüz? Hakim doğru mu qərar verdi, haqlı saxladı mı, yoxsa davam işarəsi verə bilərdi, yəni həmin vəziyyətdə? Burada bir mənalı şəkildə davam işarəsi verməli idi. Çünki futbolçunun önündədir top, futbolçu topa yiyələnir. Və burada sadəcə buraxmalı idi oyunu, axara qədər epizodu izləməli idi. Halbuki Ömər Paşayev saxladı oyunu. Rızayevin də fikrini bilir. Mən ümumiyyətlə Ömər Paşayevin hakimliyini bəyənmirəm, heç vaxt da bəyənməmişəm. Çox yersiz bir fit çaldı. Halbuki Elnur Cəfərov orada içəri girirdi. Oradan bir ağıllı it ötürmə və qolu nəticələnə bilərdi. Çox mənasız bir fit verdi orada. Deməli, bundan öncəki epizoda obyektiv olaraq fikrimizi bildirdi ki, o məsələni şişirdməyə dəyməz. Amma bu epizod hakimliyi adına 92-ci dəqiqədə, əlavə olunmuş 2-ci dəqiqədə. Xəzər Lənkəranın son şansıdır və Elnur Cəfərov da cərimə meydançasına daxil olur, texnikalı futbolçudur. Dario da həmin epizoddan keçərək qol vurdu. Onun davamı olaraq Elnur orada qol da vura bilərdi, 11 də qazana bilərdi və hakimlik baxımından bağışlanmaz ki, bu bir səhvdir. Və üstə gəldə epizodu hakim saxlayandan sonra Elnur Cəfərov etiraz edib topu yerə vurduğuna görə hakim niyə ona reaksiya vermir, sarı bərəqəsini göstərmir etiraza görə? Çox kobud bir səhvdir və belə deyim, hakimlik baxımından bağışlanmasın. Ümumiyyətlə, sənə fikir verirsinizsə, yəni Kəpəzdə müşahidə şurası yaranandan sonra belə deyək, baş katib Elxan Məmmədovun kurasiyasına keçəndən sonra hakimlərin də onlara qarşı rəğbəti artıb və xeyli artıb. Yəni, mən bunu demək olar ki, bir çox oyunlarda hiss eləmişəm. Digər oyuna keçid alaq, Azal-Neftçi qarşılaşması idi. Əksəriyyət düşünürdü ki, Neftçi qalib gələcək, rahat qələbə qazanacaq, amma tam əksi baş verdi. Azal 3 xal əldə etdi. Və budur, görüşün baş hakiminin start fiti səslənir və Azal-Neftçi maçı başlanır. Çempionatında ikisi isə ölkə kubokuna rastlamışdı və Samir Məsumovdan təhlükəli bir episod. Zərbə Namaşko yerində idi. Zərbə anında artıq Namaşkonu da biz qeyd eləməli. Ailton hücuma qoşulan futbolçunu qapıya uzaq məsafədən zərbəsini indirir Namaşko. Topu qaytarır. 27 nömrəli futbolçu və Azal futbolçu hakim penaltini göstərir. Biz Aleksandr Guruliyə qarşı məhz cərimə meydançasında qayda pozuldu. Penaltini Nuqzar Kvirtiyə yerinə yetirəcək. Topa yaxınlaşır. Zərbə və gol! Kvirtiyə! Hesabı açır. Zarkirçiyə sağ cihatda daha bir gözəl ötürmə qapıya zərbə və azacıq top qapıdan aralı keçir. Qapçı üçün çox təhlükəli bir zərbədir, yerə dəyən top. Təbii ki, belə topa reaksiya göstərmək də çox çətindir. Zərbəni isə Murad Səttarlı deyil, Aydın Qasımov yerinə yetirmişdi. Hücum növbəsi yenidən Neftçidədir. Ötürmə Ruslan Qurbanov və gol! Ruslan Qurbanov tablodakı rəqəmləri eyniləşdirir. Və qoldan ruhlanan Neftçi artıq ikinci qol vurmaq istəyir görünür. Və kün zərbəsini yerinə yetirir Neftçi futbolçuları. Zərbə və Namaşko yerindədir. Deyil, bu Rəhman Hacıyevdir. Düşündüm ki, Samir Məsimlə oynayacaq. Və növbəti sarı vərəqə Rəhman Hacıyev. Neftçi niyyətində də növbəti üçüncü sarı vərəqə. Artıq sarı vərəqələrin sayı bərabərdir. Qazan Muqamedova qarşı yenidən köbud oyun var. İkinci hissədə. Geriyə Erik Ramos, Rəhman Hacıyev. Kəmal Qurbanov boşluqda zərbə və Namaşko bu dəfə də Rəhman Hacıyevin zərbəsinin qarşısını alır. Epizodun təkrarını izləyək. Çox gözəl bir zərbə alındı. Namaşko bu dəfə səhvsiz oynadı. Ötürür Ailton. Çox qəşəng hərəkətlər, amma
Ve Neftçi fərqlənib bilər. Məqsəd İsaev. Oyuna daxil olduğu dəqiqələr ərzində ən təhlükəli epizodu yarada bilir. Top müdafiəçi Emin Cəfərquliyeva deyir. Təkrar zərbəsi isə dəqiq alınmır. Sol, əks hücumda rəqibini yaxalayır və Məhəmməd Bədərbəli irəliləyir. Bütün diqqətlər hakimə. Hakim 11 metrlik penalti. 11 metrlik cərimə zərbəsi təyin edir və qırmızı vərəqə göstərilir Jairo Rodriguez-a. Hakim işarəsi gəlir. Quruli yoxsa Məmmədov. Zərbə endirilir. 2-1. 2-1. Gol, gol, gol. Və budur. Göşü başı hakimi Ramil Diniyev. Bəli, Azal rəqibini məğlub etdi və ikinci qələbəsini qazandı bu mövsüm çempionatda. Başlayaq Ceyhun Sultanovdan. Oyunla bağlı fikirlərin mənə maraqlıdır. Gözlənilməz demək olarmı bu nəticəyə səncə? Sözün açığı Neftçinin bugünkü oyunu ilə mən o sözü deyə bilmərəm. Çünki elə çıxır, görsənirdi ki, elə Azalla Neftçi eyni səviyyədə futbol oynayır. Qollarda da görsəndi ki, Rodriguez'in həm ağır futbolçu olmağı, həm necə deyirlər, diqqətsizliyi və onun Neftçiyə yaraşmayan bir futbolçu kimi mən sayıram. Çünki Neftçi elə bir komandadır ki, ora gələn hər bir legioner Neftçiyə layiq olmalıdır. Hər küçədən keçən legioner gəlib o klubda oynaya bilməz. Sadəcə olaraq, heyfim gəlir ki, Neftçiyə ki, bu vəziyyətdədir. Ən azından legionerlər özlərini doğrulmursa, heç olmasa yerli futbolçular oturub düşünsünlər ki, biz Neftçinin futbolçusuyuq, biz Neftçini təmsil edirik və Neftçinin bu dəqiqə 9 xal, 9 oynan 9 xal qazanmağa qazanmamalıdır, lider olmalıdır. Bu günləri fikirləşin ki, Neftçi bir oyundan sonra bu birisi komandalar qalib gəlsə, Neftçi 9-cu yerə düşəcək. Ceyhun Rzayev, çıxış yolu varmı hələ, yoxsa gedib artıq Qatar? Yəni, Neftçidə çox bərbad bir vəziyyət yaranıb. Şimdi bir komandanın uğur qazanması üçün rəhbərliyi, məşqçilər korpusu və futbolçular. Bu üçünün qarşılıqlı diyaloqu, işbirliyi və anlaşması mütləqdir. Şimdi, oyun qutarır, Samir Əliyev deyir ki, baş məşqçi. Mən qışa qədər qalsam, qışda komandan 30-40% gedəcək. Hələ qışa qədər hələ bir dövrə var, düzdürmü? Şimdi, bundan sonra futbolçu oynamayacaq, həvəsdən düşəcək. Artıq bu o deməkdir ki, məşqçi ilə futbolçu arasında uçurum var. Mən belə görürəm ki, məşqçi ilə rəhbəri arasında uçurum var, nəyə görə? Samir Əliyev ötən tur Qəbələyin oyundan sonra istifası məncə elə belə deyildi. Bu rəhbərliyə bir etiraz idi. Etiraz idi ki, mənə hardan gətirdiniz bu Ayltonu, kimi legioneri verdiniz, mənə hardan Melini gətirdiniz, hardan Jaironu gətirdiniz. İndi Jairo ilə Rahil Məmmədov yanaşı oynayırlar. Jairo təcrübəli futbolçu, legionerdir. Rahil də cavan uşaqdır, futbolu hələ indi öyrəndi. İndi Rahil Jairodan nə öyrənsin? Məhəmməd Bədəlbəyli, yəni son dəqiqədə penalti qazandıran futbolçu. Bu oyundan savay Azalda bütün oyunları 90 dəqiqə oynamışdı. Və 8 turda da bir 15-20 təkbətəyi imkan olmuşdu. Heç birində vura bilməmişdi. Yəni bu hücumçuda ağıllı bir müdafiəçi heç vaxt oradan o qırmızı verməzdi. Buraxardı ki, getsin. Çünki bu adam 15 dəfə bu çempionat arasında 15 dəfə təkbətəyə çıxıb və heç birində vurmayıb. O eyni zamanda onu göstərir ki, komanda analiz olunmayıb belə. Təbii ki, analiz olunmayıb. Yəni buna deyilməli idi ki, məsələn üçün də bu vəziyyət ola bilər. Yəni şərt deyil, məhkçi bunu desin. Futbolçu özü də bir özündə təhlil qabiliyyəti olmalıdır. Hücumçunun müdafiəsi, hücumçunun müsbət, mənfi tərəflərini, yaxşı, pis tərəflərini öyrənməlidir. Məsələn üçün, Elvin Yunuszadə. Qardaş, sən əlində Azərbaycan milli komandasına dəvət olunan Elvin Yunuszadə ola-ola, öz əlinlə buraxırsan bunu və sənin çempionatın ən yaxşı komandası Qarabağ dərhal onu belə qamarlayır, götürür. Bu qədər məntiqsiz, düşüncəsizliyimi olar. Sən Azərbaycanda onsuz da 2-3 stoper var, 3-4 stoper var, yüksək səviyyəli. Onlardan biri Elvin Yunuszadədir. Pulsuz, sən müqaviləli futbolçu ola-ola, bunu komandadan çıxardırsan. Bu qədər mi məntiqsiz yollar? Yəni, bu zeyniyyətlə Neftçidə heç bir şey olmaz. Heç bir şey olmaz. Yəni, Neftçi qayıtdı o Hans Jürgen Gede. Fox gəldi, Fox Azərbaycan millisini bərbad günə qoydu, köməkçisini də gətirdilər Neftçiyə, yad uza gəlir. Bəli, yadım, yad. 7-nin söhbətidir. Neftçini bərbad günə qoymuşdu. Baba, həmin ikinci qeydə dövrü yaşanır Neftçidə. Tahir bəyin fikirlərini də öyrənmək istəyirəm. Yəni, ona sonuncu bildi. Yəni, Neftçinin düzdür, yəni, xal durumu göz önündədir və belə görünür ki, qışı gözləyən tək Samir Əliyev deyil. Yəni, rəhbərlik olaraq ümumiyyətlə hamı qışı gözləyir. Görək, qışda nələr ola bilər?
birinci məsələlərə yəni peşkar yanaşmaq lazımdır. Qışda heyət dəyişilmir və ümumiyyətlə qış dönəmində transfer bir iki transfer olunur və birinci dövrələr ərzində komandada müəyyən əyrəsliyi düzəltmək üçün. Burada futbolçular günahlandırılır, təbiidir, fikirlər bildirildi. Legionerlər Neftçiyə yaraşmayan səviyyədə futbol səviyyəsində legionerlərdir. Amma rəhbəri haqqında da deyildi. Mən buna çox müdaxilə etmək istəmirəm. Düzgün başa düşməzlər. Düzgün başa düşməzlər. Azal Tərlan Əhmədov oyundan sonra, görüşdən sonra bu oyunla bağlı açıqlamalarında açıq şəkildə bildirdi və doğrusunu da bildirdi ki, Neftçidə elə demək olar ki, mənim dövrümdə, Tərlan Əhmədov da bizim dövrümüzdə komandada böyük uğurlar qazanıb, elə həmin yuxarı aşağı futbolçulardır. Çünki Azalı belə sanki ittiham eləmək istəyirdilər ki, Azal təsadüfən bu oyunda qələbə qazanıb. Təbii ki, təsadüf deyil idi, məntiqə uyğunluq idi və xal fərqdə artıq Neftçi outsider bir kluba çevrilib. Amma bir komandada, Sənan bəy, 9 futbolçu oynayırsa, 2-si oynamırsa, deməli o günah 2 futbolçudadır. Yox, əgər 2 futbolçu oynayırsa, 9 oynamırsa, deməli futbolçuların burada günahı yoxdur. Sumqayıta bizi gələcək və Sumqayıt da bunu artıq 2 turdu subuta yetirir. Eyni heyətlə, eyni futbolçularla. Yəni, burada 19-20 yaşlı futbolçuları əvəz edəcəyətə Zeynur Zahid bildirdi. Vaxtı ilə Elvin Yunusovlar günahkar idi. İndi Samir Məsimovlar, nə bilim, Məhəmməd Qurbanovlar. Məhəmməd Qurbanov öz ayağı ilə gəlməyib ki, Neftçiyə. Siz transfer eləmişsiniz onu, siz gətirmişsiniz. Və yəqin ki, bir 5-10 manat pul ödəyib gətirmişsiniz komandaya. Və digər futbolçular, yəni günahkar axtarmaq yox, qışda da qışı gözləmək, vaxt udmaqdan başqa bir şey deyil. Sadəcə Neftçinin bu durumu nəinki bir çempionata, həmin o klubun tarixinə mənim yadıma gəlir. Neftçiyə gəldiyi dönəmlərdə logo dəyişməli idilər və ictimaiyyət qalxdı ayağa ki, Neftçinin logosunu dəyişməsinlər. Kaş ki, dəyişəydilər, çünki o tarixi uğurlar qazanmış logo bugünkü Neftçiyə yaraşmış. Ceyhun Sultanovun fikirlərini öyrənmək istəyirəm. Ən azı yəni, uzun müddət futbol oynamış, komandanın içində olmuş birisi kimi, özdəki elə də yaxşı dönəmlərdə əksər hissəsi düşməmişdi. Bir tur öncə Aqil Məmmədov açıqlama verir ki, yəni açıqlaması bəlli idi. Komandada futbolçuları günahlandırırdı. Yəni əldə oyunçu yoxdur falan. Və bu turdan sonra da Ruslan Qurbanov həmin ona oxşar açıqlamalar və komanda yoldaşlarına günahlandıran açıqlamalar. Bu vəziyyətdən sonra yəni komanda psixoloji durum necə olur? Ümumiyyətlə bundan çıxış yolu varmı? Bəlkə kapitan toplayır, nələrsə deyir. Bəlkə həmin hücumçunun açıqlamasından sonra mən inanmıram ki, etirazlar olmasın. Yəni ən azından soruşla sən kimi nəzərdə tutursan yəni. Yox, meydançı 11 futbolçu çıxır və bunları necə deyirlər, hazırlayan baş məşqçidir. O sözü. Samir də baş məşqçidir və bu günləri deyirəm ki, bütün Neftçinin uğursuzluqlarını bundan sonra da Samirə yükləyəcəklər. Çünki baş məşqçidir. Qaldı 11 nəfərin meydançıya çıxıb və oynamamağına, qardaş, hər bir futbolçu meydançıya çıxanda kimlənsə problemi varsa, kimi kimisə istəmirsə, bugün Neftçinin bayrağı altında, Neftçinin logosunu daşıyan futbolçu kimə görəsə kin edib oynamamalıdır. Çıxıb o gerbə görə, o logoya görə meydançıda canını qoymalıdır. Hər bir futbolçu çıxır, deyir ki, bugün bu futbolçu zəif oynadır. Biri-biri üzə bu sözləri deməklə, biri-biri üzə hörmətdən salırsınız. Qardaş, 11 futbolçusuz və meydançıya çıxıb, hər Neftçi hər bir Qarabağa qarşı oynadınız, kim oynayırdı? Həmin futbolçular oynayırdı da. Gənə deyirəm, futbolçu ucuzanda demirlər futbolçular ucuzdur, deyirlər məşqçi ucuzdur. Amma qələbə qazanandı, deyirlər ki, futbolçular qələbə qazandı. Baş məşqçini sayan olmur onda. Ona görə deyirəm ki, futbolçular önəm daşır. Çünki 11 futbolçu meydançıda da bütün oyunun taleyini həll edən futbolçulardır. İstək olmayan yerdə futbolçu baş məşqçi nə edəsin? Əgər futbolçunun istəyi yoxdursa, əlbəttə ki, orada qələbə olmayacaq. Futbolçunun istəyi niyə yoxdur? Cəyim bəy, bu fikrə belə deyim, tək Neftçidə çalışmış bir şəxs kimi yox. Futbolçuları bu qədər yükləməyin. Bəli, Neftçidə bu gün lider futbolçu yoxdur, komandanın arxasından apara biləcək. Amma
futbolçu çıxıb, Ruslan Qurbanov 2010-cu ildən Neftçidədir və Rahil Məlikov da bugün açıqlamalarını bildirib ki, Ruslan Qurbanov... Mən ona çox kömək eləmişəm, belə danışmasın. Və doğrusunu da bildirib. Ruslan Qurbanov 2010-cu ildən Neftçidədir və son 1-5-6 ayda verdiyim müsahibələri mən 5 ildə heç yarısını oxumamışam. Futbolçunun işi meydançıda futbol oynamaqdır, mətbuatda mənasız söz-söhbətlərə baş qoşmaq deyil. Bu bir. İkinci tərəfdən də cəmalında futbolçular bir-birini günahlandırırsa və yaxud da özlərini günahlandırırsa, burada əgər hər şey futbolçudan asılıdırsa, onda nə baş məşqçiyə ehtiyacı yoxdur, nə məşqçilər korpusuna ehtiyacı yoxdur, nə rəhbəriyə ehtiyacı yoxdur. Bu artıq, belə deyim, məhlə futbolu, həvəskar futbol psixologiyası deyilən bir şeydir. Futbolçular da çıxıb oynasınlar. Oyunun taktikası var, oyunun psixologiyası var, oyunun fizika hazırlığı var. Bir qədər əvvəl deyildiyi kimi, legioner seçimi var. Necə ola bilər ki, Dario kimi futbolçunu kəpəz, bir qədər əvvəl danışdıq, 20 gün çempionata qalmış yığılan kəpəz axtarıb, tapıb gətirə bilir. Bugün Neftçidəki legionerlər göz qabağındadır. Yəni, düzgün idarəçilik və məşqçilərin qeyd etdiyim məsələlər və ondan da daha böyük məsələlər ortalığa qoyulmasa, bugünkü Neftçinin nə maliyyəsi, nə digər problemi yoxdur və elə adil qapısı da bildirdiyi kimi maaşımız da yerində, şəraitimiz də yerində, hər bir şeyimiz də yerində, amma oyun yoxdur. Oyun yoxdur, deməli, o klubda problemlər var. Və Azal onda neynəməlidir Neftçinin yerində? Gedib Tərlan Əhmədov bildiyimizə görə sağ olsun, yəni bilirəm ki, onun imkanı olmasa da mənə baxımdan belə bir insandır. Öz cibinin vəsaitindən belə, belə deyim, futbolçulara 3 günlük, 5 günlük ola bilər ki, bir maaşını da ödəmək üçün bir pul qoyub ortalığa, heç belə demək də düzgün deyil. Onda Azal neynəməlidir, amma çıxıb meydançıda Neftçinin artıq sistemi yoxdur. Neftçi meydançıya çıxır, futbolçular bilmir ki, neynəsinlər və Ceyhun Sultanov da çox doğru buyurdu, son cümləni fikrimi tamamlayım və bugün artıq Azal meydançıya çıxıb oyun göstərirsə və Neftçi Azal qarşısında məğlub olursa, heç neyləni göstərmirsə, burada artıq legionerləri yox, yerli futbolçular da oturub fikirləşməlidir rəhbəri ilə bir yerdə ki, bunun axırı hara gedir? 1-2 məğlubiyyətdə komanda nə yaxşı rəvan var, rəvandan aşağı düşmək ehtimalları biraz aşağıdır. Reklam fasiləsinə ayrılacaq. Fasilədən sonra göstərəcəyimiz, təqdim edəcəyimiz oyunlar var. Eyni zamanda elə bu maçdan 4 epizodumuz var. Onları şərh etməyə çalışacaq. Digər maçlar var. Sürpriz bir nəticə var idi Sumqayıtda. O barədə danışacaq. Və bütün bunlar eləcə də rəmzi 11-lik sizə təqdim olunacaq. Ən gözəl qollar təqdim olunacaq. Amma bunlar, bütün bunlar qısa reklam fasiləsindən sonra olacaq.